Bir yağmada kaçta gördüm sen küresel piden de ben adına. Bu kaka şüphesinde durdu da. Üstüne bazı. Yine bazar. Bir tane ben adına o aşma. Bir tane böyle. Hoppa. Dallar kan eriyip. Oğlum ona fiyat kalın insanla. Allah harap olsun. Vay vay ne yapıyorsun sen? Ala ala YPK geldi YPK geldi YPK geldi. Bir kan kabağın kaldır abi. YPK geldi rakamısın. Kas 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 kas. Yine böyle çıkacak. Sapsu neler sapsu neler. YPK'nın yanında bir tane sapsu. Ertemel dostlar kalan ikisi öldü. İkisi öldü ikisi kaldı böyle şey. Eski belirirsen Allah'a şükür. Herkese salam dostlar, yeni bir bölümümüze hoş gelmişsiniz. Bugünkü bölüm olacak GTA 5'den. Qaqaş konkret avtoşluq eləyəcəyik bir dəfə. Yəni polis maşınımızı görürsünüz. Özellikle kimlərlə, xalalarla, nə bilim, ola polisdən qaçırsa da olacaq, gizgi şeylərlə. Məncə maraqlı yerlərini kəsib sizin paylaşacağım. Eğer yeni kanalımıza yeni girmişsinizsə, like edib abunə olmağı unutmayın. Əsas like'lar çox gəlsə, ikinci, üçüncü bölümlər də gələcək bu seriyanı. Yoxlayaq görək nə tərz gedəcək. Getdik. Oturun, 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 oturun. Bir də bir iki də avtoş tapaq, onları gəzməyim var, biraz tez olur. Tamam çek daxı. Görüm şey harda yandırdılar. Ha signal verənmirəm sən. Signal nəyə verilir? Hoppa yandırdıq, yandırdıq. Görək şəhərdə bir dənə avtoş qaylardan zaddan da tapacaq. Hop bir dənə iki təkərsiz sün, bir dənə sağ, bir dənə də sün. Qalxmır hələ çox ağırlıq hala. Aha gördük bir nəfər. Hoppa getdi nivan dalıca. O türəndi ya bu qaç deyəsən. Qaçma deyən söz, söz deyirəm. Ola saxla saxla görüm. Nə gəlmirsən ki? Ola kim vurur ola mı? Avtoslar atır deyəsən. Get. Geçti dağızı. Hopp. Oy. Koyduk adam. Gelen adam patladı. Oğlum kolulara bak sen de gel lan. Oğlum vurdular mı önder edersin. Yani ki burada bizi de bizden başkası yalan. Ağıllı olur. Hopp. İstahlarını uzadına o. Bir de bir tane aktarak. Moliyetinden zaten görür kim tapır. Sakitçilik. Hopp. Görün başka kim var ya buralarda. Bir dənə rescue sağ qalxmır ki, çox ağırdı xalalar. Hələ ki Niva'dır, Niva'dan başqa hələ heç nə görmürəm. Bir dənə sağ, ola ola ola, ola mən qaldıraram yəni onu, problem yox. Hoppa, burada bir dənə sağ sol, bir dənə drift eləyək, içərdən keçin, bir dənə sürün, görün, qarnağın var. Məsəlçin, bir dənə, ola ola, kim edə bizi sataşan? Sən edin, nə dimdik bizi sataşan? Vurun bunları bunlar edin. Vurun, vurun, vurun. Vəhşi xalalar, vəhşi. Məhv edərlər onları. Aha, qabaqda gedirlər, sürürlər. Ara getdi, Nivamız qaçdı. Nivamız qaçır, özü pis sürür. Çox pis sürür. Təşkil oynayan. Vurun, vurun onu, vurun onu. Qoyma get, qoyma getdi, qaqaş, qoyma getdi. Hoppa. Valla, bir dənə işləkərdən. Aha, hələ ki gedir, dirənidir. Burada dirənidir. Şəhər zadı patladı. Ola ola qaçır qaçır vurun xalalar vurun vurun vurun. Ay öldü öldü yazdı. Hoppa keçdi indi 07'ye. Keçdi indi mətrin maşına. Ve burada qalan ağaracaq. Ola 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 boxşim atın. Evet boxşim atın. Şəhərdə indi gedirik polisin üstünə. Getdi ya getdi. Hoppa. Ola ola polis geldi ortamıza. Vurun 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 gelmesin. Geldi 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 geldi. Ola ola bir tane böyle of. Hayda sen bir alın bak. Ola ola bizi vururlar. Vururlar bizi sen öl. Kaç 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 kaç. Ola kaç. Sür getti. Of. Sefer. Ola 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 sen öl. Böyle bir şey oldu. Vurun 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 vurun. Vurun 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 vurun. Vurun bir tane çıkacak buradan. Bo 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 bo. Bir tane böyle. Bir tane de böyle. Yani biz bazarız da. Sür gel, ola ola vəhşi kim gəldi sənə. Uf. FB'ye zaten da girdi söhbətə. Söhbətə FB'ye girdi sən. Hoppa. Söhbətim sürən. Ola ola sürən. Ola ola. Bir yağmada kaçsa görmüsən. Kresə bir dənə belənsinə. Ola ola açdım. Vurdu vurdu vurdu. Vurdu vurdu vurdu. Elen, ola ola sür. Evet, yani bazar. Ola ola ola. Bir tane verensin ha, ola aşma. Aşma aşma. Kas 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 kas. Ola ola. Bir tane böyle. Hoppa. Yine bomba kimi. Gelir. Kasın kasın kasın.
Onlar qan eləyir. FBI-nin maşınlarının zadına o heç təkər FBI-nin maşının yanında çıxır. Sən niyə gəldin? Sən bizim dalıb. Sən gəlsən. DPK. Deməli dostlar, keşke ikinci maşınımıza bayaqlar, yəni qırğın düşmüşdü də. Bir dənə belə alaq maşın da var. Altında deyəsən avtomatik işıq var. Qəşəng maşın olmuşdu görsən. Ləzzətli bir şey. Həqiqətən üçün zadın bu maşınları Rauf yığır. Yəni qəşəng yığır da maşınları. İstəsəz lap belə linkini verərəm, girib işləyərsiniz. Çox peçat yəni o getdilər yığır. Ola ola. Sən nəyə çıxırsan mən qabağıma? Bir dənə yüngül çəkər, amma aşır, maşın aşır. Qəşəng yığıb amma aşır. Önüm qaldıra biləcəm. Normalini qaldıraram mən də. Ola bu bir dənə sağ, hop. Qəşəng, standart sürə bilmirəm. Amma belə yəni stilinə sürmək olar qəşəng maşındır. Sırf yəni görünüşünə görə. Belə görə bir az sürək, maraqlı hadisələrdən nə var. Ola dəydik. Dəydik. Lider disklərlə. O mətinin maşını da qəşəngdir ya. Çox qəşəng qısaq gedir. Nəsə, bu maşını dəyişək, bu maşın aşır. Keçdik Nivamıza. Belə Nivamıza nətər bir şey eləyə biləcəyik. Qalxacaq, qalxmayacaq bilmirəm ki bunu. Nəzər qalxar bir dənə belə eləyirsən, amma qalxmır. Hoppa. Axşam-axşam bir dənə yavaş-yavaş. Məhlədə bir dənə qan eləyək. Arxa-arxaya bir dənə versən. Bir dənə sağ. Sürənlər var. Bir dənə görək polisə zaddan. Bir dənə polisimizi çağıraq. Polisimizi çağırandan sonra hər şey əyal olacaq. Hoppa, rəisimiz gedir qabaqda. Rəis gedir. Rəisin yanında o üçtəkər. Qəşəng. Hoppa. Bizim xalqlar da yəni. Ola, fiyat rolun zadla. Ola, hara bulursan? Ay, ay, nə varsın sən? Odlara bax. Hoppa. Qəşəng. Sürürük bunu. Hoppa. Qabaqdan gəldik ki. Saxlayacaqlar bizi. Sür. Rəisin yanında bir dənə belə o. Alınmadı. Rəisin yanında bir dənə çiçəkər. Ola qalxmır ki, ola bu. Niyə qalxmırsan? BMW-miz polis. Olsa polislər düşüb dalımıza. Qaçıram polislərdən. Ola ola YPX-a gəlir, YPX-a gəlir, YPX-a gəlir. Ola maşın qaçdı. Hepsi çıxır da orada. Ola bir dənə sizin yanınıza çiçəkər. Bir dənə belə qalxmır. Qabağın qaldırar onu. Nivan qabağın qaldırar. Vurun, qaqalar, vurun. Qaqalar et, qaqalar nə et, sürəndir. Dedə görə, iki nəfərdən başqa heç kim gəlməz ki, bunlar. Dəstək niyə gəlmir? Dedə qabağı şəhərə, sağ ana yola. Ana yolda məncə nəsə edə bilər. Ola. Sağ, sol. Hoppa. Bir dənə də belə qalxmır, hər ki, qalxmır. Ən yaxşısı mətrin maşınıdır sənə. Bomba kimi qalxır. Bir dənə belənsinə qalxmadı yenə. Yaxın, Nivə qalxın. Ama yani Nivə istediğinizde göre bunu seçirəm. YPX gəlir arxamızda. Vur. Qaç. Hop. Bir dənə belə iki təkər. Sağ sol elə, sağ sol elə. YPX-nın yanında bir dənə sağ sol. Ola. Bir arxaya. Bir dənə risk verəsən. Bir dənə risk qazı yersən. Yəni bomba kimi. Sürdü ye. Sata bilərsiniz mənə. Mənə sata bilərsiniz dəqiq. O da YPX gəlir. 100, 120, 140. 150, 160, 170, 170, 180. Təkil ala tepsən yerin edir. Mən yerin edir orada. Deməli dostlar, xalanın ikisi öldü. ikisi qalıb hələ ki. İkisi ilə biraz yüngül axtarışlıq eləyək. Qısa tutacaq. Biraz yəni gəzinti eləyək, axşam gəzintisi. Bomba kimidir maşınımız, yəni bomba kimi. Çox qəşəng yığıb özüm əlim. Hoppa. Bir dənə sağ sol. Baba. Bir dənə riski belə edirsən, ola aşır. Aşır. Mən Nivə tapa bilirəm bir dənə sürməyə. Yəqin ki, bir dənə yolda Nivə tapacaq sürməyə bunu. Bir dənə bunu 07 ilə polunu sürəti sıxıram sizin. Videonu solandıram. Bu video qısa olacaq. Əgər sizsə bunun davamı yenə gələcək. Ola. Mənə dostlar, like edib abunə olmağı unutmayın. Yeni videolarda görüşənə qədər.